رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين. Ben birinci bu meclisin sebepkarı olan bir kardeşimizi bugünkü toy meclisine göre tebrik ediyorum. Allah Teala onun toyunu mübarek eylesin ve salih ve sağlam evlatlar yetirsin. Ve Allah'tan istiyorum ki o gün olsun ki evlatlarının toyunu da böyle bir güzel meclisle yerine getirecek. Ve kardeşlerimiz bir nefer sual verip ki neye göre 124 bin peygamber var, hamısı kişi olur, kadınlar ise peygamber olabilmez. Birinci peygamberler bari danışlar. Demeli böyle bir İslam akidesine göre yeryüzüne peygamberimizin hadisinde gelip ki varid olmuştur ki 124 bin peygamberle gelmiştir. Ve bu 124 bin peygamberden 312 yahut 315'i Resul olmuştur. Yani ki Resullar peygamberlerden en üstündür. Ve Resulların içinde aralarında farklar vardır. Necə ki Allah Teala Kur'an-ı Kerim'de buyurur ki biz peygamberlerin bazılarından üstün tuttuk. Ve bu 312 veya 315 Resullardan ise 5'i daha üstün Resullardır, Allah'ın elçileridir. Onlardan birincisi Nuh Aleyhisselam, Musa Aleyhisselam, İbrahim Aleyhisselam, İsa Aleyhisselam ve sonuncu peygamberimiz olan Muhammed Sallallahu Aleyhi ve Aleyhi ve Sellem'dir. Ona göre de Allah Teala Kur'an-ı Kerim'de buyurmuştur ki biz Allah Teala Kur'an-ı Kerim'de peygamberlerin adlarını çekenden sonra buyurmuştur ki biz onları bütün alemlerden üstün tuttuk. Demeli İslam akidesine göre insan en üstün tuttuğu beşer evlatları içinde peygamberler, rasuller olmalıdır. Ama bazı kardeşler var ki mesela imam mevzusuna tokunurlar. Ehl-i Beyt mevzusuna. Sözsüz ki, İslam əqidəsinə görə Ehl-i Beyti sevmək hər bir müsəlmanın borcudur. Çünki İslam əqidəsində Ehl-i Beyti sevməmək Ehl-i Beyti sevmək imandandır, Ehl-i Beyti sevmək isə İslamdan çıxmaq sayılır. Çünki hər bir müminin əqidəsinə görə Ehl-i Beyt, necə ki adlar da məlum olandı, Pərqat-ı Peygamberimiz olsun, İmam Əli, İmam Həsən Hüseyin və yaxud da obişlər olsun, hamısını sevmək lazımdır. Ve bunu insan, müsəlman özünün imanının kamil olmasına göre əqidəsini etiqad etməlidir. Necə ki Peygamberimiz sallallahu aleyhi ve aleyhi ve sellem buyurur, İmam Həsən ve Hüseyini qucaqlayıb öfərək buyurur ki, ey Allah'ım, mən bunların ikisini sevirəm ve sən onları sevəni sev. Deməli müsəlman hətta Əhl-i Beyti, bu adı çəkdirmiş insanları sevməklə Allah'ın sevgisini qazanmış olur. Lakin bu hörmət öz çərçivəsi içərisində olmalıdır. O demək deyildir ki, Əhl-i Beyt imamlarını peyğəmbərlərdən, rəsullardan üstün tutmaq lazımdır. Çünki bu etiqadda olmaq İslam əqidəsinə zidd olan əqidədir. Sözsüz ki, hörmət dediyimiz kimi yerində olmalıdır. Lakin bəşəriyyətin ən üstünü rəsullar və peyğəmbərlərdir. Bu digər insanlar isə ondan sonra gələn insanlardır. Ümumi olaraq, qardaşın sualını cavab olaraq odur ki, nəyə görə qadınlardan peyğəmbər olmur? Çünki qadın necə peyğəmbər olsa, elə bil ki peyğəmbərlər, məsələn, insanlar içində, toplum içində olmalıdır. Cəmiyyət içində çıxıb insanları Allahın dininə dəvət eləməlidir. Bazarlara necə ki peyğəmbərimiz çıxardı, insanları dininə çağırardı. Lakin qadın belə işləri görə bilməz. Çünki qadının əsas olduğu yer ən çox evi olur. Bazarlara çıxıb, insanlar arasına çıxıb, toplum qarşısına çıxıb, söz, kəlimə deməsi düzgün gəlmir. Həmçinin necə ki Peyğəmbərimiz buyurur ki, insanlar içində ən əziyyətə qatlananlar Peyğəmbərlər olur. Ona görə də qadın kişiyə nisbətən bəzi məsələlərdə zəifdir. Həmçinin də ki, əziyyətə dözmək məsələsində qadın buna tab gətirə bilməz. Çünki Peyğəmbərləri tarix boyu həmişə gördüyümüz kimi haqq dediklərinə görə onlara əziyyət olunmuşdur. İnsanlar içində alçaldılmış vəziyyətə salanlar olmuşdur, hətta öldürülmüşdürlər və öz diyarlarından da qovmuşdurlar. Ona görə də qadın belə bir saydığımız məsələlərə dözə bilmədiyi üçün Peyğəmbərlər Allah-Taala yalnız kişilərdən seçmişdir. Bu qədər.